Tarantin'de ay emdim nazım acınırsan. Let's go! Uşad Met Mustafa'dan kuzen ayrıldı. Azerbaycan var olsun! İstemeyen kör olsun! Halsmaul! Azerbaycan var olsun! Halsmaul! İstemeyen kör olsun! Azerbaycan var olsun! İstemeyen kör olsun! Esek işken karagasır enkmenk, o işken agresif enkmenk. Bizim olacağım! Tegu! Karabağ bizimdir! Bizim olacağım! Ve onu getirsin! Kim bu hıyar? Aa! Nereden bildin hıyar olduğunu? Sıfata bak neye benziyor. Evet haklısın. Hıyara ben. Qarabağ uğrunda ölmək edənlər, mübariz kimlər şəhid gedirlər, varlığın sözünü təsdiq edənlər, şərəfsizləri efirdə reklam edirlər. Salam əsgər, bilirəm soruqdu cəbhədə səngər, Allah sizlərə kömək olsun, qarşınıza çıxmasın. Şimdi biz gösterdik kim kimdir. İti kovan kimi kovuruk onları. İti kovan kimi Azerbaycan askeri onları kovuruk. Bizimkiler korkmuyor bile. Naberot. Kızışıyor bile. Bile korkmuyor. Порядок, ну, Vatanım var olsun, soyuq kürə, yağış yağan, lap istərsə qar olsun. Dualarını əsirgəmə sevənlərim var olsun. Əgər geri attım atsam, vətən mənə ağır olsun. Benim sözüm burada ermenilerədir. Biz sizin torpaqda oturmuşuz, yox, bizim torpağı qaytarın. Qırılmaq istəmişsə, bizim torpaqları qaytarın. Qarabağa qədər qaytarın, əgər qırılmaq istəmişsə. Ümumiyyətlə Azərbaycan əhalisi qan görəndə qorxmuyor. Qan görəndə naborot quzuşuyor. Sibirski avçarki ilə Zımanakon qarşığı. Neçə aylıq? Bu 8 aylıqdır. Qiyməti neçə edir? Qiyməti 800 manat. Haradan gəlir? Bu hələ bu yaxınlardan. Bu dədəsi Sibirit olub. Anası Zıvanok Çubuş olub. Canavara yaxşı girişirlər. Getdi gözəl günlərimiz badə. Salınam o günlər tez-tez yadə. Ağlayıram, sızlayıram gecələr.